duyğulanır, kim əylənir, kimisi isə sinif yoldaşlarının köynəklərinə xoş sözlər yazır. Bugün ölkəmizin hər yerində olduğu kimi Xaçmaz rayonunda 56 məktəbin məzunları üçün son zəng çalındı. Xaçmaz rayon 2 saylı məktəbdə keçirilən son zəng tədbiri isə duyğulu anlarda yadda qaldı. Ən təsirli məqamlardan biri vətən müharibəsi şəhidlərinin anılması oldu. Məktəbin direktoru Sevinç Sədullayeva mərasim açıq elan edərək, sevinç və həyəcan içində olan məzunlara gələcək həyatlarında uğurlar diləyib. Daha sonra məktəbin həyətyanı ərazisində başlayan mərasim şagirdlərin hazırladıqları ədəbi-bədii kompozisiyalarla davam etdirilib. Tədbirdə simvolik bilik açarı məzunlar tərəfindən birinci sinif şagirdlərinə təqdim edilib. Bilirik ki, bugün Respublikamızın hər yerində son zəng tədbirləri keçirilir. Həmçinin bizim məktəbdə də bugün son zəngdir. Bugün mənim üçün iki qat sevincdir, çünki mən həm 11-ci sinifin rəhbəri, həm də 11-ci sinifdə övladı təhsil alan bir valideynəm. Bu münasibətlə bütün məzunları səmimi qəlbdən təbrik edirəm. Arzu edirəm ki, onların gələcək həyatları uğurlu olsun, hər şey ürəklərincə olsun. İnşallah səsləri, sədaları Respublikamızın müxtəlif ali məktəblərindən gəlsin. Həmişə məktəbimizin, vətənimizin və valideynlərinin başını uca eləsinlər. Bildiyimiz kimi bugün 11-cilərin həyatında ən əlamətdar günlərdən biri olan məzun günüdür. Mən bugün münasibətilə bütün 11-ci sinifi bitirən məzunları təbrik edirəm. Onlara uzun ömür, can sağlığı arzulayıram və istərdim ki, hər biri tələbə adına layiq görülsün. 11 il qabaq məktəbə gəlmişdi, indi isə artıq məktəbi bitiririk. Həm biraz bizim üçün xoşbəxt, həm biraz yəni hüzünlü gündür əslində. Yəni yeni bir həyata qədəm qoyduğumuz üçün biraz xoşbəxtdir. Çünki nə qədər də olmasa müstəqillik gün, yəni müstəqillik yoluna qədəm qoyuruq. Yəni məktəb təbii ki, bizim ilk təhsil aldığımız yerdir və bizim üçün çox müqəddəs bir yerdir. Həm müəllimlərimizə, həm valideynlərimizə çox təşəkkür edirik və yəni haqlarımızı halal etməsini istəyirik. Sonda son zəng çalındı, səmaya əlvan şarlar buraxıldı. Qeyd edək ki, 2021-2022-ci tədris ilində Xaçmaz rayon təhsil şöbəsinin tabiliyindəki ümum təhsil məktəblərinin 9-cu siniflərini 2481 şagird, 11-ci siniflərini isə 1764 şagird bitirib. Bu il isə ölkədə ümumilikdə 224 mindən artıq məzun var. Ötən tədris ilində isə Azərbaycanda orta məktəbləri 100 minə yaxın şagird bitirib. Nərgiz Zəhyayeva, Xanlar Cəbrailov, İnteraz, Xaçmaz.